Bakıda bir sürücünün xuliqanlıq edərkən çəkilmiş videosu yayılıb, hazırda həmin sürücünün kimliyi araşdırılır. Belə ki, şikayet edən şəxs deyir ki, aprelin 26-sı Qaraçuxur qəsəbəsi Zığ Mədən yolunda qaydalar çərçivəsində hərəkət edən zaman arxadan Mercedes markalı avtomobilin sürücüsü yüksək sürətlə hərəkət edərək ondan yol istəyib. Qarşıdakı sürücünün yol vermədiyini görən Mercedesin sürücüsü səs siqnalı verərək onun qarşısını kəsib. O daha sonra avtomobildən düşüb sürücünün yanına gələrək nalayiq söyüşlər söyməyə başlayıb. Üstəlik sürücünün üzündən vuraraq hadisə yerindən qaçmağa çalışıb. Görüntünü qeydə alan sürücü bu barədə Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə şikayət edib.